Füzuli bəy, sizin Turan elə televiziyasında canlı yayım çıxışınıza etiraz etmişsiniz ki? Xeyr, xeyr. Və şikayətiniz nədəndir? Xahiş edirik şikayətiniz. Şikayətimiz mənim şikayətim öylə olaraqdır. Və mən üzümü birbaşa Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə, onun xanımı Mehriban Əliyevə üzümü tutub deyirəm. Gəncə şəhərinə təyin etdiyi icra başçısı Niyazi Bayramov və onun müavinləri, birinci müavin, ikinci müavin, Nizami rayon icra başçısı Nizami Hadiyev və bütün devlət məmurları hamısı gəlib baxış keçirdiklər, hesablayıblar, 11.500 pul hesablanıb mən bu evimə. Hal-hazırda onu olaraq mənim 3.000-ni veriblər, mən də 3.000-i istifadə etmişəm, taxta almışam, şefir almışam və örgü ölünüb hamısı. Qum, örgü, hamısı olunub. Mən üzümü birbaşa tuturam, deyirəm bundan Azərbaycan Respublikasının prezidentinə. Gəncə şəhərinin kuratoru, prezident aparatında oturan Gəncə şəhərinin kuratoru Vəfadar müəllim gəlib Gəncə şəhərinə. Ayın 25-də qəbuldur. Bir də prezident aparatında işləyən Naftaliyev gəlib. Mən çox xahiş edirəm, cənab prezident. Artıq dərəcədə sizin təyin etdiyiniz və inandığınız devlət məmurları Gəncə şəhərinə gəldiyinə görə xahiş edirəm, göstəriş verəsiniz, məni qəbul etsinlər. Mənim dərdim çoxdur, mən 2 dənə evlat atasıyam, özüm də müharibə qasiyam, 2-ci qrup əlləm. Bu devlətdə qanımı və canımı qoymuşam. Hal-hazırda olaraq, baxın, görün, mənim yaşayışım budur. Mən artıq dərəcədə xahiş edirəm ki, çox-çox xahiş edirəm ki, bunu dəfələrlə, cənab prezident, müşavirədə çıxış edirsiniz ki, mən sizi təyin etmişəm ki, və xalqa qulluq edin. Və etməmişəm ki, xalqın hüquqlarını və haqlarını tapdalayasınız. Artıq dərəcədə xahiş edirəm ki, və bunu dəfələrlə bu sözləri işlədirsiniz. Və Mehriban xanım bu yaxın günlərdə Qarabağ əlilərinin yığıncağı oldu Bakıda. Mehriban xanımın özü çıxış etdi. Döyüşçülərə və Qarabağ əlilərinə dedi ki, siz mənim qardaşlarımsınız. Mən çox xahiş edirəm, Mehriban xanım, biz də sizin qardaşınız, biz də canımızı, qanımızı qoruma. Artıq tərəzdə sizdən Mehriban xanım xahiş edirəm ki, sizin təyin etdiyiniz və inandığınız devlət məmurları Gəncə şəhərində, devlət məmurları şikayətə baxmır, yuxarıdan aşağı baxırlar. Artıq tərəzdə xahiş edirəm, göstəriş verəsiniz. Mən çox xahiş edirəm, sizin əmriniz və sərəmcanlarınız və Gəncə şəhərinə gəlir, icra olunmur. Bir artıq tərəzəsində icra olunmur. Rafiq kimi, ikinci müavin, Rafiq Şəfiyev kimiləri və Nizami rayon icra başçısı, Nizami Hadiyev kimiləri və bütün devlət məmurları, hamısı məni görəndə deyir, sən mücənə gəmi gəldin. Mənə qarşı deyirlər ki, qalan pulunu get, papaq qoy, Heydər Əliyevin müzeyinin qabağında, heykəlinin qabağında papaq qoy, dilən. Və dilən həm evini düzəlt, həm də yerdə qalan pulu Heydər Əliyev fonduna keçir. Və bizim pulumuz yoxdur, artıq sənə veriləsə pulumuz yoxdur. Pulun hamısı İlham Əliyevdədir, Heydər Əliyev fondundadır. Gedin ondan istə, pulu ondan istə, bizdə pul yoxdur. Bunu Rafiq Şəfiyev deyir, bütün Gəncə şəhərində oturan devlət məmurlarıdır. Mən üzümü birbaşa Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə və onun xanımı Mehriban Əliyevə, mən üzümü sizə tutub deyirəm. Artıq tərəzdə sizdən xahiş edirəm ki, mənim şikayətimə baxılsın. Hal-hazırda olaraq Gəncə şəhərinə təyin etdiyiniz icra başçısı Niyazi Bayramov və Gəncə şəhərinin kuratoru Vəfadar müəllim, o keçən səfər gələndə mən qəbulunda olmuşam, göstəriş verdi, əmbə əhəmiyyətsiz oldu və Naftaliyev gəlib, prezident aparatının nümayəndəsi. Mən xahiş edirəm ki, artıq tərəzdə cənab prezident, Mehriban xanım, artıq tərəzdə sizdən xahiş edirəm. Çox-çox xahiş edirəm sizdən, mənim şikayətimə baxılsın. Baxılmasa, mən bütün dünya, Avropa ölkəsinə car çəkəcəm ki, Azərbaycan Respublikasında və haqq ədalət yoxdur, insan haqları pozulur və demokratiya yoxdur, azadlıq yoxdur, müstəqillik yoxdur. Bəli, bunu dəfələrlə mənə bu devlət məmurları deyiblər. Ona görə də mən üzümü bu ölkənin prezidenti siz olduğunuz üçün, bu ölkənin prezidenti sizsiniz. Siz olduğunuz üçün mən sizə üzümü tutuq deyirəm. Cənab prezident sizə tutuq deyirəm və Mehriban xanım sizə tutuq. Artıq tərzə xahiş edirəm, göstəriş verəsiniz Gəncə şəhərinin icra başçısı Niyazi Bayramova və Gəncə şəhərinin kuratoru Vəfadar müəllimə göstəriş versin, məni qəbul etsin. Artıq tərzə xahiş edirəm. Çox xahiş edirəm, dinlədiyinizə görə minnətdaram. Çox sağ olun,
Füzuli bəy, bir dəqiqə sən evin tam